Allaha tək ibadət etmək, ona heç nəyə şərik qoşmamaq, bu şərik içinə girir, nə göndərilmiş rasul ola bilməz bu şərik, nə ən yaxın mələk ola bilməz, nə başçı ola bilməz, nə mələk ola bilməz, nə padişah ola bilməz, nə də məxluqatdan heç bir kəs ola bilməz. Yəni, Allaha şərik qoşula bilməz. Yəni, biz də keçən dərsdə dedik ki, nə salihlərlə, nə talihlərlə. Və subhanallah, elə bir zamanın içində yaşayırıq ki, şikayət zamanından deyil, içindəkilərdəndir. İnsanlar, Qureyş, əl-müşrikin, salih insanların bütlərini Allaha şərik qoşurdularsa, indiki zaman insanlar, talih insanların bütlərini Allaha şərik qoşurlar. Budur, Şivalandakı məşhur pirin sahibi. Həyatında iki rəkat səcdə qılmağı ilə heç eşidilməyən bir insan. Heç vaxt Allaha səcdə qılmayıb. Özü də şikəst, stulun üstündə oturan və özünə şəfa vermədiyi halda başqalarına necə şəfa verirdi mənə çatmır o. Özünün şəfa ən çox ehtiyacı olan, hətta dinlənə görə danışıq qabiliyyəti də demək olur ki, olmayıb. Və bu insan yəni salih əməllərlə tanınmır. Əsla həyatı boyu iki rəkat Allaha səcdə qılmayıb. Namaz qılmaqla heç tanınmır. Və ən çox tanındığı əməl onu tanıyanlar arasında sorğu sual apardıq biz içəri-içəri cəmaatı onu tanıyanlar. Deyir, ha vaxt gördün, Kazbek çəkirdi. Kazbek çəkməklə məşğul idi. Kazbek də siqaranın ən çirkin növüdür. Onun içində nə şey olur bilirsiniz? O da ki, yəni, yerlilər bunu çox sevir onun içində. Çünki onu özün qatladırsan, özün bökürsən. Və bu insanın ən çox yadda qalan əməli budur. Özü də şikəst xəstə, bacısı da məşhur cadugar falçı. Elə insanları yola verən, parçalarını bükən, sapları göndərən və yəni işi əslində idarə edən bacısı idi. Yəni bunun sorğu-suallar nəticəsində əldə elədik bunu. Və bu günlər həmin insan ən böyük ibadət olunan və Allaha onunla yaxınlaşan bir şey olub yəni insanlar üçün. İnnə lillahi və innə iləyhi racun. Yəni hər ikisi caiz deyil. Yəni o dövrdəki insanlar salihlərlə Allaha yaxınlaşırdılarsa, bizim zamandakı insanlar talihlərlə Allaha yaxınlaşır. Əsla salih olmayanlarla yarışır.